بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وقال الرسول يا رب إن قوم اتخذوا هذا القرآن مهجورا. وقال الرسول يا رب بإن قومي اتخذوا هذا القرآن مهجورا. وكذلك جعلنا لكل نبي عدوا من المجرمين، وكفى بربك هاديا وكذلك جعلنا لكل نبي عدوا من المجرمين، وكفى بربك هاديا ونصيرا. وقال الذين كفروا لولا نزل عليه القرآن جملة واحدة، كذلك لنثبت به فؤادك ورتلناه ترتيلا. ولا يأتونك بمثل إلا جئناك بالحق وأحسن تفسيرا. ما شاء الله. الذين يحشرون على وجوههم إلى جهنم أولئك شر مكانا. الذين يحشرون على
أُولَئِكَ شَرٌّ مَكَانًا وَأَذَلُّ سَبِيلًا. وَلَقَدْ آتَيْنَا الذين يحشرون على وجوههم إلى جهنم أولئك شر مكانا أولئك شر مكانا وأذل سبيلا. صدق الله العلي العظيم. اللهم نور قلوبنا İlahi, qəlblərimizi Qur'anla işıqlandır. Və zəyyin əxlaqana bil Qur'an. Əxlaqımızı Qur'anla gözəlləşdir. Və nsur cuyuşana bil Qur'an. Qur'an hörmətinə əskərlərimizə yardım et. Qur'an hörmətinə şəhidlərimizin məqamını ucalt. Qur'an hörmətinə düşmənlərimizi məhv et. Allahumma şfi maradana bil Qur'an. İlahi, Qur'an hörmətinə xəstələrimizə şəfa ver. Qur'an hörmətinə ölənlərimizə rəhmət et. Amin. Qur'an hörmətinə bizi və valideynlərimizi bağışla. Qur'an hörmətinə Mövlamızın zühurunu tezləşdir. Amin. Qur'an hörmətinə işlərimizin sonunu xeyrə cala. Qur'an hörmətinə bizi qiyamətə salih insanlar və şəhidlərlə birgə gətir. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin. Ey
Peygamberimiz Muhammed'e ve onun pak ailesine salam gönder. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti, bereketi olsun her birinize. Değerli tamaşaçılarımız, İntiraz Televizyası'nda iftara doğru verişini izleyirsiniz. Bu günlerde, bu mübarek günlerde zähmete katlaşıp oruç tutursunuz. Allah her birinizin orucunuzu kabul etsin, dualarınızı, ibadetlerinizi kabul etsin. Xüsusi günlerdir, alametler günlerdir. Bu günlerin qədrini bilək. Çoxlu dualar edək, ibadetler edək. Allah bütün ibadetleri inşallah ki kabul etsin. Ve bugün de güzel, değerli konaklarımla sizin evinize konak gelmişik. Konakları size təqdim etmek istedim. İlahiyatçı Hacı Adil Hüseynov bizim verişimizde konaktır. Salamlayıram Hacı, sizi hoş gördük, hoş gelmişsiniz. Çok sağ olun. Allah razı olsun. Ve güzel sesini eşittik, çok güzel bir qiraitini eşittik. El arasında hem onu Əhl-i Beyt Məddahı kimi tanıyır, ama eyni zamanda da çok güzel bir qaridir. Gözel Kur'an qiraət etmesi var ki, bunun şahidi olduz. Hacı Ələddin Məmmədli bizim verişimizdədir. Yenə sizi salamlayıram. Aleyküm salam. Aleyküm salam. Hoş geldin. Allah sizinize kuvvet versin. Çok sağ olun. Allah razı olsun. Bugün tabii ki bilirsiniz, ağır günlerdi, müsibətli günlerdi. Əhl-i Beyt sevənlər İmam Əli Aleyhisselamın matəminə belə deyək, oturublar. İmam Əli Aleyhisselamın zərbətləndiyi və şəhadəti gəlir. Ona görə də sizdən istərdim elə İmam Əli Aleyhisselamın da şəninə, fəzilətinə oxuyarsınız inşallah ki, hacının söhbətinin arasında eşidərik sizi. Və sonda da iftar vaxtında da gözəl o səsinizlə azanı da dinləyər inşallah. İnşallah hacım. Xidmətinizdə inşallah. Bəli, hacı Quran ayıdır, Quranın bahar ayıdır, Quranın nazil olması və gözəl bir Quran-ı Kerim qiraət etdi qardaşımız. İstərdim elə Quranın nazil olması haqqında deyilir ki, Quran bir dəfəyə nazil olub, yoxsa tədricən nazil olub, təbii ki, iki hissədən ibarətdir. Həm bir dəfəyə nazil olma, həm də tədricən nazil olma. Bax, bu haqda sizdən eşitmək istərdi. Çünkü bu elə bir mövzudur ki, ehtiyac var buna. Çox suallar var bu haqda. Ona göre de həmişə aktualdır. Elə bu barədə məlumat verərdiniz. Çox sağ olun. Bismillahirrahmanirrahim. Və bihi nəstəin və huvə xeyrun nasirin və mu'in. Mən də öz növbəmdə bütün müsəlmanları, məxsusən oruç tutan insanları Ramazan ayı münasibətilə təbrik edirəm. Uca Allahdan onların ibadət və itaatlərinin qəbul olmasını istəyirəm. Quran mövzusu doğrudan da çox aktual bir mövzudur. Quranla tanışlıq, Quran marifçiliyi bugün cəmiyyətdə az toxunulan məsələlərdəndir. Hətta belə deyək ki, Quran mövzusunda danışılarkən, hətta Quran əhli belə bir çox hallarda verilən sualların cavabında müəyyən çətinliklər çəkirlər. Çünki araşdırma bu barədə çox az var. Bəli, yaralı yerimizdir. Ümumiyyətlə, müsəlmanların, yəni hətta başqalarının işimiz yoxdur. Müsəlmanların Qurandan məlumatları çox azdır. Belə məntiqi götürəndə biz baxırıq ki, o Peyğəmbərin qoyduğu əmanətlərdən ki, iki əmanətdən biri Quran-ı Kərim, biri Əhl-i Beytdir. Mən deyərdim ki, bizim Azərbaycan cəmiyyətində, Əhl-i Beyt məktəbində bu iki əmanət arasında fərq qoyulub artıq. Yəni, bütün insanların, Azərbaycan insanından gedir söhbət, Əhl-i Beyt dostlarından gedir söhbət, soruşsun 12 imamın adını beş barmağı kimi əzbər bilir. Amma əksəriyyətin bir tərəfində. Amma digər tərəfində əmanətin o birisi demək olar ki, unudulub. Bu, Allahın kitabıdır. Ona görə də ilk öncə biz Quranın nazil olması tarixinə müraciət eləsək, bu barədə müxtəlif versiyalar var. Onlardan biri yazılır ki, Quran-ı Kerim Şaban ayının 15-də nazil olub. Bir versiya budur. Buna bu təbirə deyirlər ki, Şaban ayının 15-i mübarək gündür. Bir gündür ki, onda Allah Taala Quranı nazil edib və nazil olunma prosesi bu gündən başlayıb.
Bu bir versiyadır. Məsələn, deyilər ki, İnna ənzəlnahu fi leylətil mübarəkə. Bu, mübarək gecə Şaban ayının 15-ci gecəsidir. Bu bir versiyadır, amma çox zəif versiyadır. Digər versiyada deyirlər ki, Yevmül Furqan, bu Ramazan ayının 17-si Bədir döyüşünün başlandığı gecədir. Bu da bir versiyadır. Amma əsas Quran məntiqi ilə biz buna yanaşanda biz görürük ki, Quran-ı Kerimin nazil olunmasına başlanğıc Rəcəb ayının 27-sidir, Beysət günüdür. Yəni ilk dəfə olaraq Peyğəmbər əleyhissalama Quran Beysət günündə Hira mağarasında nazil olunub və bildiyiniz kimi Ələq surəsinin birinci 5 ayəsidir. Allahın Rəsulu sallallahu aleyhi və alihi və səlləmlə bu mövzuda soruşanda deyir ki, mən yuxuda Cəbrail aleyhissalamı gördüm. Bəzi rəvayətlərdə yazır ki, bu mükaşifə aləmidi, nə yuxu deyildi, nə oyaqlıq deyildi. Və o mənə oxumaq təklif elədi. Biz Peyğəmbər aleyhissalamın ümmi olması, ümmi yəni yazıb oxumağı bacarmaması, bu hamıya məlumdur, yəni Quranda da bu barədə söhbətlər var. Peyğəmbər əleyhissalam buyurur ki, mən dedim ki, oxumaq bilmirəm. O məni deyir, ağuşuna alıb, qucağına alıb sıxdı və dedi, oxu. Üç dəfə bu hal nazil, təkrar olandan sonra mən ondan soruşdum, nə oxuyum? Və İqra bismi rəbbikəlləzi xalaq. O Allahın adı ilə oxu ki, səni xəlq elədi. Xələqəl insana min ələq və s. Yəni, insanı laxtalanmış qandan yaratdı. Bu, birinci 5 ayə nazil olur. Allahın Rəsulu buyurur ki, mən oyananda elə bildim ki, qəlbimə bir kitab həkk olunub, yazılıb. Bunu hiss elədim. Gördüm, əvvəlki ruhiyyəm yoxdur. Tam dəyişilib, həyəcan içərisində, titrəmək içərisindəyəm. Və tarixdə yazırlar ki, Peyğəmbər bu halda evə gələndə bədəni titriyirdi. Öz zövcəsinə deyir ki, ört mənim üstümü. Yəni, bu hal elə belə hal deyildi. Yəni, Peyğəmbər əleyhissalam 40 il hazırlanmışdı ki, Allahın vəhyini alıb insanlara çatdıra bilsin. Buna böyük bir mənəvi hazırlıq lazım idi. Bu baxımdan da Quranın başlanğıcı, bu Lüçibəz, 27-si Rəcəb aydı, Məbəs günü, Beysət günü kimi, Peyğəmbərə peyğəmbərlik verilən gün kimi bu qeyd olunur. Bu sadəcə başlanğıc tarixidir. Yəni, bugün bütövlükdə Quran nazil olunmayıb. Sadəcə Peyğəmbər təyin olunub. Çünki Peyğəmbər eləsəm bu ki, Hira mağarasında mən aşağı inəndə birdən səs gəldi. Bu Cəbraili gördüm və o məni məbus olduğumu, Allahın elçisi təyin olunduğunu elan elədi. Və bu ayə o həmən məbus olunmanın başlanğıcı, təyinatı ayəsidir. Amma Quranın hansı gündə nazil olunması məsələsində gələndə isə Quranın özü bu sualın cavabını verir. Məsələn, buyurur ki, Şəhrur Ramazan əlləzi unzilə fihil Quran. Açıq-aşkar burada buyurur ki, Ramazan ayı, o ay ki, Quran onda nazil olunub. Və yaxud inna ənzəlnahu fi leylətil qədr. Biz onu qədr gecəsində nazil etdi. Bu iki ayəni biz üst-üstə müqayisə eləyəndə görür ki, bəs Quran-ı Kərim Ramazan ayında qədr gecəsində nazil olub. Amma qədr gecəsinin hansı günə təsadüf olunması insanlar arasında fərqli rəylər söyləməklə nəticələnib. Bəziləri 17-si, 19-cu gecə, 21-ci gecə, 23-cü gecə, 27-ci gecə və yaxud Ramazan ayının son 10 gününün tək gecələri. Yəni 21, 23, 25, 27 və yaxud 29-cu gecələr. Amma İmam Sadıq əleyhissalamdan rəvayət olunur ki, Quran-ı Kərimin nazil olunduğu gecələrin ən belə etibarlısı, ən mötəbəri 23-cü gecədir ki, bu gecədə Allah təbarəkə və təala Quran-ı Kərimi lövh-ü məhfuza və Peyğəmbər əleyhissalamın qəlbinə bütövlükdə nazil edib. Yəni, o artıq sualların cavabını bu vermiş olur. Bu, Allahla Peyğəmbərin arasında olan bir irtibatdır, bir rabitədir, bir məsələdir. Və hədislərdə də bu öz əksini tapıb ki, bəli, həqiqətən Quran bu gecədə nazil olub. Və bundan sonra artıq 23 il müddətində Quran tədricən nazil olmağa başlayıb. Yəni, Quran-ı Kərim 23 il müddətində
hadiseler, baş veren hadiselere münasibet bildirmek için tədricən nazil olunmağa başlayıb. Necə ki, kardeşimiz qeyd elədi, Furqan suresinin 33-cü ayəsində və qaləlləzinə kəfəru lola nuzziləl-Qur'anu cümlətən vahidə. Niyə Qur'an o biri kitablar gibi ayənin tərcüməsi belədir ki, o insanlar ki kafirdilər, iman gətirməyiblər, onlar etiraz elədilər ki, niyə görə Qur'an da o birisi kitablar kimi bir dəfiyə nazil olunmadı? Bu etiraz baş verdi. Çünki bir haşiyəyə çıxaq buradan. Cəlaləddin Suyuti öz təfsirində yazır ki, əvvəlki səmavi kitabların hamısı demək olar ki, Ramazan ayı ətrafında nazil olub. Məsələn, mən qeyd eləmişəm burada, yazır ki, Tovrat deməli, Ramazan ayından 6 gün sonra nazil olub. İncil Ramazan ayının 13-dən əvvəlki günlərdə, yəni 1-13-cü günü arasında hansısa o gün nazil olub. Zəbur Ramazan ayının 18-nə qədər olan bir müddətdə nazil olunub. Məsələn, digər məzhəflər də, məsələn, Suhuvi İbrahim haqqında yazırlar ki, bu da Ramazanın əvvəllərində nazil olunub. Deməli, səmavi kitabların nazil olunması ilə Ramazan ayının xüsusi bağlılığı var. Eləcə də Qur'an-ı Kerim ki, qeyd etdiyimiz kimi Ramazan ayının Qədir gecəsində nazil olub. Bunu əsas gətirərək, o kafir insanlar, İslamı qəbul etməmiş təbəqə ki, baş verən hadisələrlə Quranın nazil olunmasını görüb bu sualı doğrudurlar ki, necə olur ki, bəs Quran bir dəfiyə nazil olmadı, o birisi kitablar kimi. Allah təbarəkə və təala digər ayələrdə olduğu kimi dərhal buna qəti cavab vermir ki, biz onu Peyğəmbərin qəlbinə nazil elədi. Allah təala burada cavab verir ki, kədalikə linusəbbitə bihi fuadəkə. Biz Qur'anı varəddilnahu tərtilə. Bizdir Qur'anı tərtillə, ardıcıl nazir edərək sənin qəlbini möhkəmləndirdik. Qəlbinin əmniyyətini, aramlığını, sakitliyini, ondan necə deyilə, gücləndirməsini təmin elədik. Deməli, Allah özü cavab verir ki, ey kafirlər, yəni tərtil olunmasının özünün hikməti var. Tərtillə nazil olmasının, tədricən nazil olmasının özünün hikməti var. Bax, o hikmət də... Bax, bu hikmət nədən ibarət? Bəli, indi biz ona toxunarıq. Birincisini Allah özü qeyd edir ki, Peyğəmbərin qəlbini möhkəmlədirik. Yəni, Peyğəmbərin o çətin situasiyalara düşəndə o ayələrin nazil olması həmən məsələlərə necə münasibət bildirmək lazım olduğunu Peyğəmbərə bəyan edir. Peyğəmbər əleyhissalamın olan rəvayətlərə də əsaslanaraq yazırlar ki, bir neçə hikməti var Qur'an-ı Kerimin tədricən nazil olunmasının. Onlardan biri budur ki, bu müddət tədricən nazil olma, 23 il ərzində bilirsiniz Peyğəmbər əleyhissalama Qur'an tədricən ikinci dəfə belə deyə nazil olub. Bir, odur ki, bu fürsət yaradıb ki, insanlar gələn ayələri əzbərləyə bilsinlər. Hər ayə gələndə əzbərləyirdilər. Səhabələr otururdular, o ayələri əzbərləyirdilər. Artıq onun aradan getmə ehtimalı sıfıra bərabər olurdu. İkincisi odur ki, insanlar tədricən ayə nazil olunduqca onun izahını Peyğəmbərdən eşitdirdilər. Çünki Quran-ı Kerimdə var ki, biz Peyğəmbəri göndərdik ki, وَيُعَلِّمُهُمُ الْكِتَابَ وَالْحِكْمَ O deyir, sizə kitabı və hikməti öyrətsin. Deməli, Qur'an öz-özlüyündə dərk olunması asan olan bir kitab deyil. Yəni, Qur'an ayəsi nazil oldu və salam deyil. Bu deyil, bəli. Onun bəzi təfsiri var. Və bu tədricən nazil olmaq imkan yaradır ki, Peyğəmbər onun izahını da insanlara çatdıra bilsin. Üçüncüsü, vəhyin katibləri var idi. Məsələn, Zeyd ibn-i Sabit idi, Ubəy ibn-i Kəb idi, Əli ibn-i Əbi Talib əleyhissalam idi. Bunlar məşhur katiblər idilər. Ayələr nazil olunduqca Peyğəmbər o ayələri onlara tilavət eləyirdi və qeyd eləyirdi ki, hansı ayəni hansı surədə qeyd etmək lazımdır. Bu da çox mühüm bir məsələdir. Məsələn, bugün Qur'anın düzülüş qaydaları var. Məsələn, ayələrin, surələrin düzülüşünə baxırsınız. Məsələn, Ələq surəsi birinci nazil olan surədir, amma bugünkü kitabda birinci surə Fatihədir.
Bu niyə belədir? Deyir ki, bu surələrin düzülüşü aiddir səhabələrin yazanların özünə. Səhifəni necə qoyubsa elə də durub. Bugün bunda qeyd edelim ki, əlimizdə olan bir suhuf Zeyd ibn Sabitin suhufudur. Onun düzülüş qaydasıdır. Amma ayələrin düzülüşü isə bu artıq Peyğəmbərə Allahın dediyi əmirlə idi. Peyğəmbər nazil olanda dedi ki, filanı bu ayəni filan surədə filan ayənin ardınca yaz. Artıq bu düzülüş ixtiyarı deyildi. Birbaşa Allahın əmri ilə Peyğəmbər vasitəsilə sahabələrə qeyd olunur. Və bu nazil olunma da nədir? Katiblərin onu ardıcan yazıb çatdırmasına imkan yaradırdı. Ayələrin bir çoxlarına baxırsınız. Məsələn, haram olan əməllər birbaşa qadağan olunmuyub. Məsələn, məşhur içki ayəsinə baxırsınız. İlk dəfə insanlara xəbərdarlıq verir. Deyir ki, o içkidə sizə xeyir də var, ziyan da var. Amma ziyanı xeyrindən çoxdur. Birinci mərhələdə bu gəlir. Çünki Ərəb camiyəsi içkiyə aludə bir camiyə idi. Hətta məsələn, sahabələrin çoxu içkili halda, hətta Peyğəmbəri öldürməyə gedəndə belə İslamı qəbul ediblər. İçkiyə aludəçilik vardı. Birdən bir o cəmiyyəti içkidən ayırmaq mümkün deyildi. Ona görə birinci dəfə xəbərdarlıq eləyir. Onun mahiyyətini insanlara çatdırır. İkinci dəfə deyir ki, bəs içkili halda o vaxt ki, dediyinizi özünüz başa düşəcəksiniz, o hala qədər namaza yaxınlaşmayın. Yəni bu günün, əgər 5 namaza bölsək, günün bütün günü deməli içki içmək olmaz ki, namaza vaxtında qıla biləsən. Və sonra artıq məşhur o şərabı qadağan eləyən ayə ki, həqiqətən şərab, qumar, faloxları haramdır, onlardan uzaqlaşın, bir mənalı olaraq bu qadağan olunub. Yəni cəmiyyəti əvvəlcə onun ziyanlarından məlumatlandırıb, tədricən nazil olduğuna görə, sonra onun o halda namaza durmamağı əmr edib və sonra nəyib, onu bir dəfəlik qadağan edib. Və digər hikməti də budur ki, Quran-ı Kərimin tədricən nazil olunması nasıx və mənsux ayələri var. Yəni, bəzi ayələrin hökmləri sonradan dəyişdirilib. Əvvəl, məsələn, qeyd elədiyimiz ki, o əməl belə deyək, caiz olub, haram olmayıb, sonra o haramlıq nədir, nəsx olunub. Artıq daha doğrusu o icazə nəsx olunub, haram formatına keçib. Məsələn, əvvəldə demir ki, haramdır, şərabdan çəkinin. Sonra da nazil olan ayə o birinci deməyən, işlədilməyən ifadəni nəsx eləyib ki, artıq bu haramdır. Və tədricə nazil olmasının hikməti də budur. Baxın, bütün səmavi kitablar təhrifə məruz qalıblar. Bilirsiniz ki, məsələn, İncil, xristiyanlara nazil olan, İsa Peyğəmbərə nazil olan İncil, İsa Peyğəmbərdən 150 il sonra kitab şəkilinə salınıb, yazılı şəkiliyə salınıb. 150 il şifahi beyinlərdə qalıb bu kitab. Və təbii ki, hər kəs öz başa düşdüyü kimi beynində saxladığı üçün təhrifə məruz qalıb. Amma Quran ki, tərtiblə nazil olunduğu üçün və o tərtibatda yazmaq, əzbərləmək imkanları olduğu üçün o bütün nöqsanlardan, təhriflərdən məsum qala bilib. Necə ki, Allah Taala Quran-ı Kərimdə buyurur ki, biz Quranı nazil etdik və biz onu qoruyacağıq. Bax, o qorumanın səbəblərindən biri də nədir? İnsanların onu yazması, əzbərləməsi. Və bu böyük hikmətdir ki, Quran orijinal formada bugünə qədər bizim əlimizdə gəlib. Bəli, hacı icazə versəydiniz, dəyərli məddah qardaşımızın ifasını eşidərdik. Quran haqqında bir qəsidə olmalıydı hacı sizdə, əgər imkan varsa. Onu eşidək, sonra da ardıca istəsəz elə Əmir Əl-Mümin Əl-Əl-Əsamın fəzilətinə aid bir şeylər oxuyarsınız. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim. Həqiqətin yolunun rəhnuması Qur'andır, yol axtaran bəşərin müqtədası Qur'andır. Təriqi mərifətin məcməl mə'arifidir,
Xuday eləm gəzəlin kimyasin Qur'an-dı. Kəlam-ı təyyibin pak-ı həkimi yekdadı. Hənif dinimizin mühtəvası Qur'an-dı. Şəriəti Nəbinin kitabı qanuni çərağı məhfili eşqin ziyası Qur'an-dı. Mərizə ruhiyə axtarmayın dəvaya o təbib, fəqət o ruh mərizin dəvası Qur'an-dır. Kimin sualı əgər olsa bab-ı hikmətdən, müsəlləm əmridir müşkül quşası Qur'an-dır. Bəşər hidayətinin əmrinə olub nazir sepəhr-i hikməti, hikmət o vəhdət-i humansı Qur'an-dı, Qur'an-dı, Qur'an-dı. Məzəmmət eyləməsəz eylərəm, eylərəm bəyan Xizrin dünyada illəti tur bəqası Qur'an-dı. Əgər danlama söz, məzəmmət eləmə söz, qəbul elə söz, həqiqət budur ki, Xizr əleyhissalamın bu uzun yaşamasına, uzun ömürlü olmasına səbəb, bəli, Qur'an-dır. Vırıbdı körpü cihandan behiş bandarına, bəli, behişli Xudanın hüdası Qur'an-dı, Qur'an-dı, Qur'an-dı. Hüseyn-i Fatimənin də cəmi-i ümmətinə həyam-ı camil nabər əsası Qur'an-dı. Var idi, var idi möcüzə gən bir əsası Musa'nın, Muhammed'in elinin hoş esası Kur'an'ın vererdi Hazreti İsa merize ab-ı şefa Nebi Ekrem'in ab-ı şefası Kur'an'dı, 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 Kur'an'dı. Əgərçi xoşdu gözəm, sürmə rəngi qəffari sənin əmma gözümün tutiyası Qur'an'dı. Ah, sənin əmma gözün tutiyası Qur'an-dı. Allah səsinə bərəkət versin. Canlı Qur'an, canlı Qur'an İmam Əleyhisselamın artıq belə deyə şəhadət günləridir. Elə mən istərdim hacı, düzdür, söhbətə yer biraz qalmayacaq, vaxtımız azdır, amma icazə versəz əgər İmam Əlidən də bir oxusa, əgər hacı da əgər icazə versəz əgər, inşallah biz söhbətimizin davamını digər verişdə davam edərik qismət olsa. Amma hacıdan istərdik ki, elə bu şəhadət günləri, bu ərəfələrdə İmam Əleyhisselamdan, o canlı Qurandan da eşidək bir şeylər. Buyur hacı, səsi və Allah bərəkət versin.
Rastigar oldum. Namaz üstünde ya Rab yarelendim. Rastigar oldum. Namaz üstünde ey Mebudem ben yarelendim. Rastigar oldum. Üzüm kanlı Huzur-i pâk ve men rehsipâr oldum. Men yormuş ne dünyaya fenanın hepsi tar için rızayan öz gözüm kanlı bu mehbezden kenar oldum, kenar oldum, kenar oldum, kenar oldum. Şerafet zengelinde şiir idim. Ay Murtaza Ali, şerafet zengelinde şiir idim. Bi baço bi perva ve lakin döndü iş rubaha Mekkar eşkar oldum. Hayamda bir yetim şad gördüm, ben de şad oldum. Hayamda bir yetim şad gördüm, ben de şad oldum. Hasan kalbi sınızlar ağladı, mende eşki var oldu. Hazreti Ali buyurdu, harda gördüm yetimler ağladı, ben de ağladım. Ağazım. Hayamda bir şikestendi, kalbli ana gördüm, ata gördüm. Kenarında teselli niyetiyle eyleşip su civar oldu. Heç vaxt ağa buyurur, mən gördüm ki bir ata bir ana qəmli de onun yanının onun etinasız keçməli. Eyleşdim ona teselli verdim. Ona bir kömək oldum. Ona bir mənəvi arxa oldum. Mənəvi dayaq oldum. Ah gözüm hardan gözü yaşlı yetime düştü ömrümden. Oturdum aldım avuşa, hemen bir yara yar oldum. Ürəklendi dedi derdin, gəmindən din fikar oldum. Günüz günler evinde işledim fəhlə oldum. Gezeler kalbimin kanın cemale şale bar oldum. Ey köməksiz koydu indi kalbimi qan eyleyen ümmet. Nişanı xəncəri üryanı xəsmin abikar oldum. Ürəkdən yarələnmişdim, və lakin üstü bağlıydı, namaz üstündə bir xəncərlə başdan zəxmidar oldum. Səhər çağı batan ay tək batır, mehrabi də ömrüm. İşıqlı 11 ulduz bürcünə amma mədar oldum. Hasan bir canəyə mən işləyib bir qədər muzdaldım. Hüseynimdən qabaq vallah hazır nə gözəl işlədim, fəhləsili elədim. Hasan bir canəyə
işleyip bir kadar muzdaldım. Hüseyin'imden kabak valla fakirin fikrine kaldım. Bilirdim sabride tüm var, zafer sabreyledim yaram. Saadettir dedim kanlı seher sabreyledim yaram. Hacı Allah razı olsun, Allah kömü olsun. Çok minnettarım, çok minnettarım. Allah mükafatlandırsın özü. Allah razı olsun Hazır. İmam Aleyhisselam'dan onun şefaatinden bir nesip olmayasınız inşallah. Hazır size de minnettarım. Verişimizin artık sonudur. Həqiqətən xoş olsun bizim halımıza. Əlimizdə iki böyük bir əmanət var. Biri Quran, biri də canlı Quran. Əhl-i Beyt bizim üçün böyük əmanətlər sayılırlar. Artıq verişimizi də burada bitirməliyik. Azanın vaxtıdır. Elə hacıdan yenə istəyəcəyi, xahiş edəcəyi ki, bir daha zəhmətə düşsün, azanı oxusun. Biz sizə çox minnətdarıq hacı, çox maraqlı nöqtələrə toxunduz, Quran-ı Kerim barədə söhbət etdiniz, bu Quranın baharı nazil olan vaxtlarında Allah sizi qorusun. Və sizdən də yenə xahiş edirik, səsinizi gözəl, səsinizi, azanınızı eşidək. Əziz tamaşaçılar, sizinlə sağollaşırıq. Allah ibadət itaətlərinizi, oruc namazınızı qəbul edəsin. Dualarınızda bizi də unutmayın. Sağlıqla qalın. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. أشهد أن محمدا رسول الله. أشهد أن محمدا رسول الله. أشهد أن علي ولي أشهد أن عليا حجة الله. حي على الصلاة. حي على الصلاة. حي على الفلاح. حي على الفلاح. حي على خير العمل. حي على الله أكبر الله أكبر لا إله إلا الله لا إله إلا الله وصلى الله على سيدنا محمد وآله وسلم اللهم صل على محمد وآله